Respublikanın hər bir yanında son zəng keçirilib. Minlərlə şagird məktəblə vidalaşaraq yeni bir həyata qədəm qoyub. Səbrabat məktəblərində də sonuncu zəng çalındı. Səbrabatdakı ümumtəhsil məktəblərində təhsil alan 28.741 şagirdin 1452 nəfəri bu il təhsilini başa vurub. Şəhər 2 saylı tam orta məktəbdə baş tutan tədbirdə Vətən müharibəsinin şəhidi Mətləb Cəfərovun oğlu Hüseyin Cəfərli məktəbdə sonuncu zəngi vurdu. Çalışıram ki, oğlumu atasına layiq böyüdəm. Və mən inanıram ki, onun atasının ruhu bu gün buradadır. Və fəxridir onunla, onun kimi bir oğulla fəxridir. Yeniyetmə və gənclərin vətənpərvərlik ruhunda inkişaf etməsi, onlarda təhsilə, elmə marağın daha da artırılması və geniş dünya görüşünün formalaşdırılmasının ölkəmizin yeni cəmiyyət quruculuğunda ən ümumdə məsələlərdən olduğu bildirildi. Məzunların həyatında bugün yeni mərhələ açılır. Onların hər birinin müstəqil Azərbaycanın vətəndaşı kimi ölkəmizin gələcək inkişafı naminə həyata keçirilən bütün tədbirlərdə fəal təmsil olunacaqlarına əminlik ifadə edildi. Məzunlar onları həyatın yeni mərhələsinə hazırlayan müəllimlərə təşəkkürlərini bildirdilər. Tədbir şagirdlərin hazırladıqları son zəng ədəbi bədii kompozisiya ilə davam etdi. Sonunda təhsildə fərqlənən şagirdlərə fəxri fərmanlar verildi. Mirələk Bərhüseynov, Səbrabat.